O səhnəmizə ilk dəfə peşəkar pantomimanı gətirən teatr və kino aktyorudur. Xalq artisti Bəxtiyar Xanzadə. Sənətkar Bakının Şağan qəsəbəsində anadan olub. 1978-ci ildə Mədəniyyət və İncəsənət Universitetinin Dram Teatrı və Kino Aktyoru Fakültəsini, 1987-ci ildə isə Sankt-Peterburq Dövlət Teatr Musiqi və Kinematografiya Akademiyasının səhnə hərəkəti üzrə aspiranturasını bitirib. Uzun illər pedaqoji fəaliyyətlə məşğul olan Bəxtiyar Xanzadə səhnə hərəkəti və xoreoqrafiya sənəti kafedrasının dosentidir. Sənətkar 16 may 1994-cü ildə dərs dediyi bir qrup tələbə ilə ölkəmizdə Dəli Yığıncağı adlı ilk pantomima teatr studiyasını yaradıb. 2000-ci il martın 6-sında Dəli Yığıncağı pantomima teatr studiyasına dövlət statusu verilib. Bəxtiyar Xanzadə həmin vaxtdan teatrın bədii rəhbəri və direktoru olub. Hazırda isə bədii rəhbəri və baş rejissor vəzifəsində çalışır. Sənətkar həmçinin teatra aid bir neçə elmi əsərin müəllifidir. Bəxtiyar Xanzadə Qərib Cinlər Diyarında, Ofsunçu, Hüseyin Cavid kimi filmlərdə çəkilib. Fatihlərin Divanı, Nigarançılıq, Dədə Qorqud kimi televiziya tamaşalarına plastik həll üzrə rejissor kimi quruluş verib. Axır ki, gəlib çıxdı. Gördün, gəlib çıxdı. Bağışla məni, Zərəngiz. Günahım böyüydü. Yaratdığı və baş rejissoru olduğu Dövlət Pantomima Teatrında Nağaraçılar, Pantomima Buketi, Karol Xofu, Gəldim ki, olam Qəmin Hərifi, Kimdir Müqəssir, Uçur, Manqurt, Şəngül Şüngül Məngül, Dulusçu, Samurayın Ölümü və s. kimi yüzlərlə tamaşaya quruluş verib. Bir çox beynəlxalq teatr festivallarında və layihələrdə çıxış edən Pantomima Teatrı böyük uğurlara imza atıb. Bəxtiyar Xanzadənin əməyi dövlət tərəfindən də yüksək qiymətləndirilib. 2000-ci ildə əməkdar incəsənət xadimi, 2013-cü ildə isə xalq artisti fəxri adlarını alıb. 2020-ci il mayın 17-sində Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünə layiq görülüb. Biz də sənətkarı doğum günü münasibətilə təbrik edir, yaradıcılığında uğurlar arzu edirik. Əli Novruzəliyev, Ülviyə Qarayeva, ATV Səhər.